Salam, bugün olan xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini 87 dəfə pozub. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Erməni soyqırımını inkar edən siyasətçi İsveçrəyə məhkəmədə qalib gəlib. Bir neçə il əvvəl İsveçrədə qondarma erməni soyqırımının inkar etdiyinə görə cəzalandırılmış türkəli siyasətçi Doğu Pirincək Avropa məhkəməsində İsveçrə hökumətinə qaldırdığı iddianı udub. Türk Fəhlə Partiyasının sədri olan Doğu Pirincək 1915-ci ildə heç bir erməni soyqırımının baş vermədiyini dediyinə görə 2007-ci ildə İsveçrənin Lozana şəhər məhkəməsi tərəfindən irqi ayrı seçkilik maddəsi ilə mühakimə olunmuşdu. Pirincəkin şikayətinə baxan Avropa İnsan Hakları Məhkəməsi bununla onun azad ifadə hüququnun pozulduğunu qət edib. Məhkəmənin onun xeyrinə qərar çıxarmasından sonra Doğu Pirincək yaşanan mübahisədə əslində tarixli heç bir şey olmadığını və bəzilərinin qondarma erməni soyqırımının məsələsini ortaya atmaqla Türkiyəyə təcavüz etməyə çalışdığını dilə gətirib. Şərqi Ukrayna münaqişəsi fonunda kəskin maliyyə çətinlikləri ilə üzləşmiş Kiyev beynəlxalq kreditorlarla ölkə ayrılmış borcun 20%-ni silinməsi ilə bağlı razılığa gəlsə də, Rusiya tərəfindən bu istiqamətdə hər hansı addım atılmayıb. Ukraynanın baş naziri Arseniy Yatsenyuk borcların yenidən baxılması haqqında razılaşmaya qoşulması və Ukrayna istiqrazları üzrə borcun bir hissəsinin silinməsi ilə bağlı şərtləri qəbul etməsi üçün Moskvaya 2 həftə vaxt verib. Ukraynalı baş nazir Rusiya hökumətinə qarşı hansı əsasda iddia qaldıracağını bildirməsə də, Ukrayna rəsmiləri Rusiyanın həmin borcu 2013-cü ildə Yanukoviçin hakimiyyəti dövründə ayırdığını və həmin məbləğin avro inteqrasiyadan imtina etməsi üçün faktiki olaraq prezidentə verilmiş rüşvət olduğunu deyir. Moldovanın keçmiş baş naziri dələduzluqda şübhəli bilinən Vladimir Filat korrupsiyaya qarşı mübarizə üzrə bölmənin əməkdaşları tərəfindən həbs edilib. Deputatlar tərəfindən keçmiş baş nazirin toxunulmazlığı ləğv olunduqdan sonra Maskalı polislər onu parlament binasında yaxalayıblar. Səsvermə başlamazdan əvvəl parlament binası qarşısına toplaşan nümayişçilər binaya girişi bağlayıblar. Keçmiş baş nazir Moldova banklarından 1 milyard dolların yoxa çıxmasında şübhəli sayılır. Hava haqqında olan məlumatla tanış olun. Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensiv olacağı gözlənilir. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 12-14, günün birinci yarısında 15-17, axşama doğru isə 12 dərəcə isti olacaq. Rayonlarda isə bugün yağış yağacağı, bəzi dağlıq ərazilərdə sulu qara, hətta qara keçəcəyi gözlənilir.